2-ci günün tapşırığı. Bugünkü videomuzdədə də çox qısa lakin vacib məsələlərə toxunduq. Tapşırıqlarımız. Birincisi. Qeyd etdiyimiz qaydasız feili fərqdə tablo şəkildə yazıb şəklinin çəkib göndərmək. Hansı feilin? See feili. See ingiliscə görmək deməkdir. Lakin keçmiş zamanda olacaq, said yox, saw so, qaydasız düşənir. Ondan sonra qeyd etdiyimiz feili yenədə zamanlara görə dəyişmək və WhatsApp-dan mesaj olaraq yazıb göndərmək. Felimiz olacaq go, getmək. Keçmiş zamanı goed olmayacaq, olacaq went. 3-cü tapşırığımız qeyd etdiyimiz qaydasız feili mənə səs mesajı olaraq göndərmək. Tablo şəklində sıralamaq. Felimiz olacaq come, gəlmək deməkdir ingilis dilində. Keçmiş zamanı comed olmayacaq, olacaq came. 4-cü Səs mesajı olaraq mən səni sevirəm. Mən onu sevirəm. Mən sizi sevirəm. Mən onları sevirəm. Mən məni sevirəm kimi göndərmək. Yəni mən sevirəmmi şəxslərlə birlikdən demək. Ə, daha sonra. Burda yazmışam ki, mən məni sevirəm I love me yox, I love myself olacaq, çünki bunun qaydası belədir bu e, yavaş-yavaş ağlımızda qalacaq bənzər istisnalar. 5-ci tapşırığımız evdə uşağınıza belə yaxınınıza adınız nədir cümləsini öyrətməyə çalışın. Böyüklərlə istədiyiniz kimi, amma uşaqlara, uşaqlara öyrədərkən belə başlayacaq ötəm. Qızım, oğlum, bu gün mən sənlə azacaq ingiliscə danışmaq istəyirəm. Yaxşımı? Uşaq hər cavabı verdisə, yəni yaxşı əhvaldadırsa, qaçıb ağlamadsa, deyin, yaxşı canım, başlayaq. I want to teach you some English words. I əlinizlə yenə özünüzə göstərin ki, mən olduğunuzu başa düşsün. You əlinizlə uşağa göstərin, you-nun sən olduğuna başa düşsün. Daha sonra deyin. I am Günnara. İndi övranınız nə desə, o. You are Ahmet. İndi uşağınıza nə desə, o. Daha sonra deyin. What is your name? Sən adın nədir? Sonra öz adınızdan deyin. My name is Günnara özünüzü əlinizlə göstərərək. Daha sonra yanınıza uşağın sevimli oyuncağını alıb deyim. Ayıcık ola bilər, maşın da ola bilər, fərq etmir. Oyuncaqdan soruşun. What is your name? Və məsələn, ə, mən əgər öz uşağıma hansısa deyək ki, kuklanı göstərirəmsə, onu deyəcəyəm, deyəcəyəm. My name is Bear. Beyə ingiliscə ayıç deməyidir. Əgər ona avtomobil göstərərəmizsə, mayne is car belə deyəcək. Yəni digər videoda da göstərəcəyəm canlı olaraq ki, bunu biz necə eləyə bilərik. Yəni elə bir kuklanı danışdıracağıq. Kukacacayım mayne is car baxın belə. Özü də belə maşın səsi ilə deyincə sanki maşın həqiqətən sizə cavab verir. Burada da yazmışam tekstdə. Və sonra uşaqdan soruşun, gözünün içinə baxaraq, ağzınızı tamaçayaraq ki, uşaq dodaqlar və dişlərdən sizin nə etdiyinizi görsün. What is your name? Uşaq deyə binsək ki, my name is Ahmed. Bravo. Deyə bilməsək ki, bu normaldır. Yanına gedib sanki onun yerinə keçib əvəzinə danışmış kimi, my name is Ahmed belə deyə bilərsiz. Və arxasıcca da maşınını göstərərək, his name is car. Onun adı maşındır deyin. Yəni onun his sözünü burada öyrənmiş olacaq uşaq. That's all. Thank you Deep, söhbəti sonlandırın. Mütləq uşağı Azərbaycan dilinə keçərkən xəbərdar edin. Artıq ingilis dili bitdi, Azərbaycan dilində danışırıq. Çox təşəkkürlər, əla dərslər idi deyib öpün, qucaqlayın. Emosiyalar ilə hər şey daha gözəl yadda qalır. Təşəkkürlər dinlədiyiniz üçün.